Cəlilabad Xalq Teatrı növbəti uğura imza atıb. Teatrın peşəkar aktyor komandası 2 ay davam edən 3-cü Respublika Xalq Teatrları Festivalının final mərhələsində 2-ci yerə layiq görülüb. Cəlilabadlı yazıçı şair İman Abdullanın əsrlər poemasının motivləri əsasında hazırlanmış Biz Qaydacağı Xocalı adlı tamaşanın təqdimatı olub. 3-cü Respublika Xalq Teatrları Festivalının finalında Cəlilabad Xalq Teatrının təqdim etdiyi bu tamaşa münsiflərin və izləyicilərin böyük rəğbətini qazanıb. Təsirli anlar yaşanan tamaşada Xocalı harayı, Qarabağ həqiqətləri peşəkar aktyorların obrazında olduğu kimi təqdim olunub. Festivala qatılmış 39 xalq teatrı arasında Cəlilabadlı aktyorlar təqdim etdiyi maraqlı tamaşaya görə finalda 2-ci yerə layiq görülüb. Cənub Regionalında Respublika Festivalı turu keçirilmişdir. Orada bizim Cəlilabad Xalq Teatrı birinci yerə layiq bilinmişdir. Bununla da bunlar Bakıda keçiriləcək Respublika Festivalında vəsiqə əldə etmişdir. Və mən də orada AKOP rolunu oynayırdım və biz də əyalət olmağına, rayonun birində, ya ki, Cəlilabad Xalq Teatrı olmağımıza baxmayaraq, çalışırıq ki, bunu dünya səviyyəsində biz çatdıraq. Bəlkə də kimsə görər, efirlərə düşər. Və biz çalışdıq ki, öz obrazımızı yerinə yetirək və xüsusən də ermənilərin o vəhşiliklərini tamaşaçılarımıza, izləyicilərimizə çatdıraq. Bizim əsas məqsədimiz bu idi ki, o gəncləri biz ruhlandıraq. Gənclər daşa düşsün ki, doğrudan ki, bugün dövlətimiz və nazirliyimiz o gənclərin hansı işlə məşğul olmasına baxmayaraq, dəstəkləyirlər, önəm verirlər, şərait yaradırlar ki, onlar öz istedadlarını açıb göstərsinlər. Bax, biz buna çox sevindirik. Cənab Nazirə, dövlətimizə təşəkkürümüzü bildirir ki, bax, bu belə bir festivallar keçirilər və arzu edirik ki, bu festivallar mütəmadi keçirilsin. Tədbirin sonunda Cəlilabad Xalq Teatrına Mədəniyyət Nazirliyi tərəfindən festivalın kuboku və fəxri diplomu təqdim edilib. Buludxan Buludov isə festivalın ən yaxşı aktyor nominasiyası üzrə diplomla təltif olunub. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.